Əzizlərimiz Umut Agro növbəti lazer mala təlimini həyata keçirir. Hazırda Türk peşəkar mütəxəssis Soner bəy və Umut Agro texnik servis rəhbəri Tanrıverdiyev hal-hazırda ilkin işləri həyata keçirir. Boltların sıxılması və müəyyən işlər burada icra olunduqdan sonra şirkətin əməkdaşı, hansı ki texnikanı satdığımız şirkətin əməkdaşı təlimə cəlb olunacaq və sahədə təlimdən tutun texnikanın ilkin işlək hala gətirilməsinə qədər bütün işləri ona Türk peşəkar mütəxəssis və bizim Umut Agro əməkdaşı həyata keçirəcəkdir. Burada hal-hazırda ilkin hazırlıqlar həyata keçirilir. Traktora bağlanması üçün müəyyən kiçik məsələlər, ilkin məsələlər həyata keçirilir. Təlimlə bağlı sizə məlumat veriləcəkdir.